Qarabağ klanı erməni hərbiçiləri arasında ciddi dəstəyə malikdir. Güman etmək olar ki, Azərbaycan Silahlı Qüvvələrini 2020-ci ildə olduğu kimi qətliyyətli cavab addımlarına məcbur etməyə çalışır. Bununla məhz Qarabağ klanı rəsmi Bakı və İravanı bütün sülh planlarını pozmağa çalışırlar. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu fikirləri Politrus Ekspert Analitik Şəbəkəsinin rəhbəri Rusiyalı ekspert Vitali Arkov bildirib. İkinci məqam isə odur ki, Qarabağ klanı daha böyük hədəfə can atır. Çünki Azərbaycan hərbiçiləri təxribatlara adekvat cavab verərkən, Ermənistanın beynəlxalq aləm tərəfindən tanınmış sərhədlərini pozsa, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müddiaları da fəaliyyətə başlayacaq deyə ekspert qeyd edib.